Azərbaycan COP29-un inklüzivliyini təmin etmək üçün konvensiyaya üzv tərəflərə olduğu kimi, o cümlədən Ermənistana da dəvət göndərib. Xarici İşlər Naziri Ceyhun Bayramov jurnalistlərə açıqlamasında belə deyib və onun sözlərinə görə Ermənistan tərəfindən də konfransda iştirakla bağlı bir neçə nümayəndənin qeydiyyatdan keçməsinə baxmayaraq onların COP29-a iştirakı hələ ki müşahidə edilməyib. Bu prosesin başlanğıcı hesab edirik ki, etimad quruculuğu sayəsində önəmli bir addım idi. Çünki siz bilirsiniz ki, Azərbaycanda COP-un keçirilməsi ilə bağlı qərar qəbul olunan zaman onda qarşılıqlı şəkildə addımlar atılmışdı. Ermənistan burada öz vetosunu götürmüşdü. Azərbaycan isə Ermənistanın Şərqi Avropa qrupunda büroya üzv seçilməsinə razılığını vermişdir və COP-un inklüzivliyini təmin etmək üçün Azərbaycan tərəfi bütün konvensiyaya üzv tərəflər olduğu kimi də Ermənistana dəvət göndərmişdir. Eyni zamanda Ermənistan tərəfindən də konfransda iştirak edər bir neçə nümayəndənin qeydiyyatdan keçməsinə baxmayaraq, onlar konfransda biz yəni iştirakı müşahidə etməmişik. Mütləq hesab edirik ki, bu da itirilmiş bir fürsətdir.